Hər kəsə salam, YouTube kanalıma və növbəti vloguma xoş gəlmişsiniz qızlar. Səhər tezdən oyanmışam, işə hazırlaşıram və fikirləşdim ki, bugün üçün vlog açım. Hal-hazırda yüngül makyajımı eləyirəm. Yay aylarıdır, təbii ki, yəni ona görə yüngül makyaj deyirəm. Əslində, makyaj eləməyi sevirəm, çox sevirəm. Sadəcə olaraq, mənim makyaj eləməyim günlük ruh halımdan asılıdır qızlar, yəni əgər bir şeylər yolunda getmirsə, nəsə özümü yaxşı hiss eləmirəmsə, yəni mən heç vaxt həmin günü makyaj etmirəm. Amma bugün yaxşı günlərimdə idim, yaya uyğun yüngülvari makyajımı eləyirəm hal-hazırda. Artıq demək olar ki, yalnızca günəş kremi üzümə istifadə eləyirəm. Bu gördüyünüz göy qapaqlı arxada olan kremdir. Əgər kiməsə maraqlı olsa, daha sonra daha aydın formada da çəkib paylaşıram vloglarda. Bu kremi mənə iş yoldaşım məsləhət görmüşdü. Həm SPF-dir, 50 faktor SPF-dir, həm də ki, örtücülüyü var. Mənim üzümdə qızlar biraz belə, dərim o qədər nazikdir ki, xırda damarlar görünür. O da biraz üzümdə, üzüm sanki qırmızı kimi bir təəssürat oyadır. Yəni, yanaqlarım qırmızıdır da, belə deyək. Biraz onları, nə yalan deyim, kompleks eləyirəm. Çalışıram ki, örtüm. Ona görə artıq keçmişəm, bundan istifadə eləyirəm. Bir ara örtücülüyü çox yaxşı olan Flormar pudrasından istifadə eləyirdim. İndi də əslində istifadə eləyirəm, çünki yay aylarında üz biraz, bilirsiniz ki, tərriyir. Gün ərzində çalışıram ki, pudra ilə o parlaqlığı tərləməni aradan götürüm. Amma artıq demək olar, göz makyajı sadəcə olaraq turcdan ibarətdir. Yalnızca turc tətbiq eləyirəm. Bir də mənim makyajda ən çox sevdiyim şey qızlar highlighterdir. O da hal-hazırda əlimdə gördüyünüzdür. Bu highlighteri demək olar ki, 4 ilə yaxındır istifadə eləyirəm. Artıq dibidir. Yəqin ki, gələn aya alacam artıq. Sadəcə olaraq rəngi falan mənə çox uyğundur. Not firmasındandır bu arada. Göz diblərinə tətbiq eləyirəm, qaş altlarına tətbiq eləyirəm. Bir də belə yüngül əllikdən, yəni belə deyək də, makyaj diliyilə desək, Rumyanadan istifadə eləyirəm. Dediyim kimi, çox ağır makyaj etmirəm. Bəzən qışda, məsəl üçün, ten falan istifadə eləyirəm, amma yayda artıq istifadə etmirəm. Nəsə, qızlar, makyajımı da etdim, son dodaq boyamı da vurub, artıq aşağı düşəcəm. Bugün yoldaşımdan getməyəcəm işə. Öncəki vloglarımı izləyən qızlar bilirsiniz ki, mən hər gün işə yoldaşımla gedirəm. Sadəcə olaraq yoldaşımın işi növbəli işdir, yəni həftə müəyyən günləri gecə növbəsində qalır və onun səhəsi günü mən işə tək gedəsi oluram. Düşündüm ki, heç tək yol gedərkən mən yəni, vlog çəkməmişəm, belə günümü çəkməmişəm. Ona görə səhər tezdən durub vlogu başlatdım. Çantamı yığıram, makyaj vasitələrindən yalnızca pudra və dodaq boyasını qoydum, bijuteriyalarımı taxıram. Səhərlər biraz əllərimdə şişkinlik olur deyə üzük orta barmaqla olmadı. Bir də bu sırğaları taxacam qızlar. Gündəlik demək olar ki, qızıl istifadə etmirəm. Ümumiyyətlə, qızıl elə də çox sevmirəm qızlar. Elə gündəlik yalnızca bijuteriya, yəni saxta belə deyək də, ziniyyət əşyaları istifadə edirəm. Bir də bu qolbağı taxacam. Bu qolbağı mənə Eltim İstanbuldan hədiyə gətiribdir. Çox sevərək istifadə edirəm. Balıq bürcü olduğum üçün də balıq bürcü alıbdır. Elə özü də balıq bürcüdür. Hər ikimizə də eyni qolbaqdan alıb. Bir də yayda mütləq şəkildə belə bədən spreylərindən istifadə edirəm qızlar. Ən çox da qol, boyun nahiyələrinə. Mehrin də bugün məndən biraz geç çıxacaq. Hələ ki, yatıbdır. Onu sürücü gəlib aparacaq inşallah. Mən yəni onsuz gedəcəm. Yoxsa normalda yoldaşımla bir çıxırıq.
onu bağçaya qoyuruq, daha sonra işə gedirik. İndi Eltim bizdədir, elə onun oğlu da eyni bağçaya gedir Mehrindən. Sağ olsun, o yola salacaq qızımı. Mən də ac qarnına krominat, krom tərkibli vitaminimi qəbul edirəm. Evdən çıxarkən yemək yemirəm qızlar. Elə bil ki, dərmanın üzərindən ən az bir saat keçməlidir. Axşamdan da bugün üçün aparacağım yeməkləri hazırlamışdım, artıq soyuducuya yığmışdım. Qaynanam dünələrim badımcan qovurması pişirmişdi. Ondan qoydum biraz pomidor, xiyar, meyvə götürdüm, biraz da çörək götürəcəm. Artıq iş yerimizdə bufet fəaliyyət göstərmir. Bilirsiniz ki, mən universitetdə işləyirəm, yəni tədris mərkəzidir, daha doğrusu yəni təhsil ocağıdır. Adətən tələbələrin olduğu müddətdə bufet açıq olur, işləyirlər. Mən də çalışıram ki, evdən yeməyimi aparım. Onsuz da normalda daha çox elə evdən aparıram yeməyi. Bufetin yeməklərindən çox nadir hallarda yeyirəm qızlar. Amma yay aylarında artıq günorta çölə də çıxmaq olmur. Yəni marketə gedəsən, qaydasan, ona görə çalışıram, evdən aparım. Artıq ikinci avtobusa minmişəm qızlar. Mən biraz şəhərdən kənar yaşadığım üçün işə gedərkən, işdən qayıdarkən iki nəqliyyat vasitəsi dəyişirəm. Yəni ki, iki avtobus dəyişirəm daha doğrusu. Mərdəkəndə qalıram qızlar. Bizim əvvəl 136 nömrəli bir avtobusumuz var idi. Sağ olsunlar. Sanki mənim artıq isyanımı eşitmiş kimi bizim 136 nömrəli avtobusu dəyişib 140 nömrəli qırmızı avtobuslarla əvəz eləyiblər. Yəni, yol uzundur deyə digər avtobus heç yəni rahat deyil idi. Bilirsiniz ki, bu qırmızı kartla olan avtobuslar daha rahatdır. Artıq dəyişiblər, ona görə getməyim, gəlməyim daha da rahatlaşıb. Onsuz yoldaşımla gəlirəm. Gedəndə sadəcə olaraq, yəni avtobusdan istifadə edirəm. Bir də dediyim kimi, yoldaşım növbədədirsə, növbəti gün özüm gedərkən istifadə edirəm. Yol üstü də gələndə dayanacaqda düşdüm, marketə girdim qızlar. Dediyim kimi, evdən ac qarına çıxmışdım. Səhər yeməyim yox idi, ona görə marketə girdim. Müəyyən şeylər aldım. Bu probiotikdən almışam qızlar. Bağırsaqlara, mədə bağırsaq sisteminə çox yaxşı təsir eləyir. Həkimim də məsləhət görmüşdü. Bu arada bunu da göstərim. İş yoldaşım mənim üçün çox gözəl bir hədiyə gətirib. Səhər-səhər gördüm, çox sevindim. Bu adaptorların toklarının elə qırılmasının qarşısını alması üçün belə qoruyucudur. Buradan da ona çox sağ ol deyirəm. Nəsə qızlar, biraz yüngülvari yeməyimi yedim. Daha sonra keçdim işlərimin başına. Qızlar, bu aylar bizim üçün biraz çətindir. Yəni, iş baxımından işlərimiz çoxdur, çətindir deyəndə onu nəzərdə tuturam. Yəni, bizim bir ilin əvvəlində, bir də ilin sonunda işlərimiz hədsiz çox olur. Yay ayıdır, artıq avqust ayında. Hər üçümüz də məzuniyyətə yola düşəcəyik. Yəni, biz eyni vəzifəni icra edən 3 nəfərik, yəni eyni işi görən. Biz də aramızda işləri paylaşdırmışıq, çalışırıq ki, işlərimiz yığışmasın. Yekun hesabatlarımızın vaxtıdır, artıq imtihanlar olub, kəsirli tələbələr gəlib yenidən imtihanlar verirlər. Bu il mən həm də tədrisə cəlb olunmuşdum, yəni saatlarım da var idi, dərs də keçirdim, əlavə yəni müəllim kimi də vəzifələrim var idi. Ona görə yəni imtihan prosesində bu il daha çox belə, daha yaxından iştirak eləmişəm, belə deyək. Ona görə, yəni bu il nə yalan deyim, deyim olar ki, mənim iş həyatımın ən yorucu illərindən biri oldu. Bu gördüyünüz qovluqların da qızlar hamısının səliqəsi türklər deməli bəndən sorulur. İşləri aramızda bölərkən qızlara dedim ki, yəni qovluqların səliqəyə səhmana salınması mənlik olsun. Yəni bundan hamısını özüm hazırlamışam.
Yəni bu şəkildə sistemli olanda işlər də bir-birinə qarışmır. Yəqin ki, işləyənlər, ən çox da belə deyim, inzibati işdə işləyənlər məni çox gözəl başa düşər, çox gözəl anlayar. Yəni işdə bu şəkildə səliqəlilik mənim üçün şəxsən çox önəmlidir. Çalışıram ki, yəni evdə necəyəmsə işdə o cür nə olum. Yəni vloqlarımdan da artıq bilirsiniz ki, mən biraz düzən həvəskarıyam. Şükür Allaha ki, o düzəni kafedramızda da demək olar ki, yaratmışam. Yəni bundan özüm də bəhrələnirəm. Yəni kafedra əməkdaşları, ən çox da digər laborant yoldaşlarım da bəhrələnmiş olurlar. Nəysə qızlar, işlərimi yavaş-yavaş görüm. Ən çox da demək olar ki, günün birinci yarısı işlərim çox olur. Onsuz da yaydı, istidi deyə gün orta filan adam iş görə bilmir. Düzdür, yəni kondisionerimiz filan var, olduğumuz yer sərin olur, rahat olur. Özümüz üçün çay da dəmləyirik, çay qoyuruq, yeməyimizi yeyirik. Nəysə ki, iş günümdə belə keçir qızlar. Bir məsələ barəsində danışmaq istəyirəm. Əslində, mən belə vloqları çəkərkən nə yalan deyim, biraz çəkinirəm. Düşünürəm ki, bəlkə də kütləyə xitab eləməmiş oluram. Çünki, yəni, ola bilər ki, sizlərə maraqlı olmasın. Mənim işim, yəni iş günüm, ola bilər ki, sizə maraqlı gəlməyə bilər. Amma, yəni, mənim də demək olar ki, həftənin 5 günü, günlərim belə keçir də, yəni evdə tam anlamıyla 6 bazar, yəni həftə sonları oluram. 5 gün işdəyəm. İşdə də gördüyüm işlər bunlardır. Yəni mən evə dair nələrsə çəkim, paylaşım. Onda ancaq gələk oturum gözləyim ki, həftə sonu gəlsin ki, mən nələrsə eləyim, hansısa işləri görüm və bunları sizinlə paylaşım. Nə yalan deyim qızlar, həftənin 5 günü mən ev işləri ilə elə də yəni mütəmadi, müntəzəm məşğul ola bilmirəm. Sadəcə olaraq hansı işlər məcburdursa, onları görürəm. Yəni evdə bu şəkildə işlərimi qururam da. Çünki dediyim kimi, şəhərdən kənar yaşayırıq. Ən başlıcası, yəni yola vaxtım çox gedir. İndi gələndə yoldaşımdan gəldiyim günlər olanda demək olar ki, yarım saatə falan gəlib işə çatırıq. Yəni onunla gələndə rahatdır. Amma məhz bugün saat tutdum, evdən çıxandan işə çatana qədər baxdım. Düz 1 saat 15 dəqiqəyə gəlib işə çatmışam və işdən qayıdarkən də bəzən olur ki, 1 saat yarıma gedib çatıram. İndi də yay vaxtıdır, çox adam yəni bağlara, istirahətə üst tutublar. Bizim yollarımız artıq tıxac olur. Onları da yəni nəzərə alanda artıq yolum bir az da uzanıb. Ona görə də günümün yarısı işdə, yarısı yolda keçir. Axşam evə gedib çatanda mən bir işlə demək olar ki, məşğul ola bilmirəm. Arada nahar fasiləsi vaxtı iş yoldaşım marketə getmişdi. Sağ olsun, mənə də marujna alıb gətirmişdi. Birinci marujnanı yedim, biraz yaxşıca sərinlədim. Daha sonra evdən kim nə gətirmişdisə hamımız ortalığa qoyuruq və yeyirik. Mən də dediyim kimi badımcan qovurması, salat, bir də şəftəli aparmışdım meyvələrdən. Yəni bizim aramızda sənin yeməyin, mənim yeməyim söhbəti yoxdur. Bəzən olur ki, elə balaca bir qabda gətiririk, biraz da artıq gətiririk ki, yəni digərlərimiz də yeyək. Hərdən olur ki, bölüşdürürük, məsəl üçün çörəyi birimiz, salatı birimiz, yeməyi birimiz gətiririk. Yəni bu şəkildə də naharımızı eləmiş oluruq. Həm də ki, nahar vaxtı biraz söhbət eləyirik. Belə bufet açıq olanda qızlarla düşürük aşağı, deyirik ki, yeməyin iyisi, yəni kafedraya yayılmasın. Amma indi həm bufet bağlıdır, həm də ki, müəllimlərimiz elə də çox yəni gəlmirlər. Elə ancaq üçümüz oluruq deyə rahat-rahat yeməyimizi yeyirik. Dediyim kimi, qızlar, bu tərz vloglar bəlkə də xoşunuza gəlməyə bilər. Yəni, kimin xoşuna gəlirsə, kimin xoşuna gəlmirsə, rəylərdə də yazsa, yəni incimərəm.
Yəni yazsanız da yaxşı olar. Mən kütlənin də fikrini bilmək istəyirəm. Onsuz da yəni bu aralar YouTube-a demək olar ki, marağım yəni 0 dərəcəsindədir. Marağım konkret olaraq ölübdür. Amma əziyyətimin də boşa getməyini istəmirəm. Ona görə ara-sıra belə vloglar çəkib paylaşacağam. YouTube məni önə çəkmir. YouTube ümumiyyətlə məni sevmədi, əvvəldən sevmədi demək olar ki. Mən də yəqin ki, müəyyən səhvlərə yol verirəm. Mən böyük səhvim də odur ki, çox gec-gec paylaşımlar eləyirəm. Biraz da bunun səbəbkarı kimi YouTube-u görürəm. Çünki baxış sayıları, rəylər filan az olduqca həvəsdən düşürəm. Ona görə də artıq çəkmək istəmirəm. Sadəcə olaraq bugün nəsə, yəni əhvalım yaxşı idi deyə, artıq dedim bugün üçün vlog çəkim, yoxsa həqiqətən neçə gün idi ki, götür-qoy eləyirdim, bəlkə vlogları silim və kanalı bağlayım. Biraz bacım təkid elədi ki, əziyyətim boşa getməsin, biraz iş yoldaşım təkid elədi ki, yox, etmə eləmə. Ona görə dedim, təzdən artıq paylaşımlara başlayım. Məsəl üçün, keçən səfər kitabxana vlogu paylaşmışdım. Çox adam bəsində məndən kitabxana vlogunu istəmişdi kitablar barədə. Amma baxış çox-çox az oldu. O da məni ayrıca məyus etdi. Biraz bu YouTube işini mən sistemləşdirə bilmirəm, qızlar. Biraz da bəzən olur ki, evdə alınmır. Yəni bir vlogu başlayım, sona çatdırım. Əslində o qədər el olub ki, vlogu başlamışam, amma yarımçıq qoymuşam, davam eləməmişəm. İndi bilmirəm, yəni buna baxışlar necə gələcək, nə tər olacaq, amma hələ ki, davam eləyirəm. Artıq 5-ə qalıb, işim saat 5-də yekunlaşır qızlar. Bilirsiniz ki, biz də kartla giriş-çıxış eləyirik. Ona görə o 8 saatı da ödəməliyik də. Yəni, günlük işim 8 saatı təşkil eləyir. Artıq hazırlaşdım, çıxmışam. Axşam üstəyə yaxındır, amma yenə də deyim, istidir. İstələr bizi bu yay bir təhər eləyəcək. Yaxşı ki, məzuniyyəti avqust ayına salmışam. Düşünürəm ki, avqust ayında ümumiyyətlə işə gələ bilməzdim. İyun ayında da biraz icazəli oldum müalicəmlə əlaqədar olaraq. İyun ayını da, yəni istilərdə demək olar ki, işə getməmişəm. İyul ayında ümumiyyətlə bayramlar falan yoxdur. Bütün ayı işləyəcəyik. Keçən ay amma bayramlar çox idi. Ona görə ay tez bitmişdi. Biz işləyən adamlar üçün bütöv aylar biraz, nətər deyim, çətin gəlir də, yəni uzun çəkir. Evə gəldim, çıxdım qızlar, bijuteriyalarımı çıxartdım. Mən ümumiyyətlə üzərimdə zinət əşyası saxlamağı sevmirəm. Yəni, ancaq çöldə istifadə edirəm. Bəzən baxıram, xanımlar var, qızlar var ki, məsəl üçün, evdə qolbaq, üzük, sırğa, yəni onunla yatada bilirlər. Mən qəti şəkildə istifadə edə bilmirəm. İlk öncə onları çıxartdım, daha sonra üz yuma geli ilə makyajımı təmizlədim. Bu arada artıq makyajı təmizləmək üçün makyaj təmizləyici südlərdən, misliyar sulardan istifadə etmirəm. Yalnızca üz yuma gelindən istifadə edirəm və üzümü qurulamamış üzümə gül suyu vururam və qurulamıram. O üzümdə özü quruyur. Bugün biraz baxım da etdim. Düzdür, yəni bu rutin halım deyil, yəni hər vaxt etmirəm, amma eləyəndə də yəni həftə müəyyən günləri edirəm. Gözümün altına patçı qoydum, evə gəldim, gördüm ki, qaynanım da qarğdalı alıb, onu qaynadıb. Bir dənə qarğdalı yedim. Qarğdalı yəndə mən həmişə uşaqlığıma qayıdıram, qızlar, sizləri bilmirəm, amma mənim uşaqlığımın yay aylarında ən sevimli atışdırmalığımız idi. Atam da həyətdə həmişə çox əkirdi. Daha sonra mehrini yedizdirdim. Biraz da özüm yüngülvari yedim. Bu arada Uğur 2-3 günü idi ki, anam gildə idi. Uğur evdə yoxdur. Yalnız mehrinlənik. Onu biraz belə yeməyini falan yedizdirdim. Daha sonra paltarları maşına attım. Bu paltarlar da mehrinin baxça paltarlarıdır. Əməlli başda kirlətmişdi, onları da ayrıca
suya bastım. Maşına vurduğum paltarlar da artıq çıxıb. Onları da sərib çölə çıxardacağım qızlar. Evdə daimi olaraq paltar işini nəzarətdə saxlayıram. Məsəl üçün, keçən həftə yəni, heç cürə nəzarətdə saxlaya bilməmişdim. İnanırsınız, paltarlar yəni, bütün xaosuydu da, hər şey alt üst olmuşdu. Ona görə çalışıram ki, gündəlik işdən gələndə bir dəfə də olsa maşına paltarları atıram. Vacib olan paltarları yuyuram. Məsəl üçün, ütüləməsi varsa onları ütüləyirəm. Yəni, evdə daimi olaraq, mütəmadi olaraq paltar işini nəzarətdə saxlayıram. Bu arada ayaqqabıları da yumuşam. Örtülü ayaqqabılarının hamısını yumuşam qızlar. Onlar da artıq quruyubdur. Yerbə yer eləyəcəm. Qatlanacaq paltarları da qatladım. Mehrin də artıq yatıbdır. Mən də onun sabah bağçaya geyinəcəyi paltarları rahatladım. Artıq yaydır deyə həyətdə çox olurlar. Demək olar ki, hər gün fərqli-fərqli paltarlar geyindirmək məcburiyyətində oluram. Çünki çox kirlədir. Nəysə, günü belə başa vurdum qızlar. Biraz iş, biraz evdə iş. Daha sonra yatmamışdan öncə biraz da kitabımı oxudum. Günümü demək olar ki, artıq yekunlaşdırmışam. Güman eləyirəm ki, bu vlogum da siz tərəfdən sevilər. İnşallah ki, YouTube-da məni önə çəkər.